Sosial şəbəkələrdə şəhid Şaban Cəfərovun ailəsinin evinə həbs qoyulması ilə bağlı yayılan məlumatlardan sonra birinci vitse prezident Mehriban Əliyeva şəhid ailəsinin müraciətinə baxılması və evin dərhal şəhid ailəsinə geri qaytarılmasına kömək edib. Şəhid ailəsi ölkə başçısı və birinci xanıma şəhid ailələrinə hər zaman diqqət göstərildiyinə görə təşəkkür ediblər. Şəhidin ailəsi olaraq hər zaman diqqət mərkəzində olmuşuq və buna görə Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya dərin minnətdarlığımızı bildirirəm. Bu sözləri şəhid Şaban Cəfərovun həyat yoldaşı Şərafət Cəfərova birinci vitse prezident Mehriban Əliyevanın köməyi ilə mənzil problemlərinin həll edilməsinə görə minnətdarlıq edərək bildirdi. Çox sağ olsunlar, mən onların qarşısına baş əyirəm ki, şəhid ailələrinə dəyər verdiyi üçün Mehriban xanıma, Prezidentimiz İlham Əliyevə dərin təşəkkürümü bildirirəm ki, biz hər dəfə diqqət mərkəzində olmuşuq şəhid ailələri. Biz öz Prezidentimizdən, Mehriban xanımdan çox razıyıq, minnətdarlığımı bildirirəm. Qeyd edək ki, Mingəçevir şəhərində yaşayan Şərafət Cəfərova əməliyyat xərclərini qarşılamaq məqsədi ilə bankdan manatla kredit götürərək yaşadıqları evi girov qoyublar. Bank həmin krediti dollarla hesablayıb. Devalvasiyadan sonra manatın məzənnəsinin ucuzlaşması səbəbiylə ailə bankdan götürdüyü krediti geri qaytarmaqda çətinlik çəkib. Ailənin vəziyyətinə baxmayaraq bank girov qoyulan evi məhkəmə yolu ilə onların əlindən alıb. Bundan sonra birinci vitse prezident Mehriban Əliyeva ailənin üzləşdikləri problemin köklü şəkildə həll edilməsi istiqamətində tapşırıq verib. Şəhidin qızı Nərminə Cəfərova deyir ki, birinci vitse prezident bu ilin sentyabr ayında anasının əməliyyat xərclərinin qarşılanmasında da kömək edib. Mehriban xanım Əliyeva sentyabrın 10-da mənə çox böyük bir köməkliyi eləmişdi. Anamın əməliyyatını ikinci dəfə həyata keçirdi. Yəni, ən böyük yaxşılıq etdi mənim üçün anam mənə yenidən qaytardı və ikinci böyük bir yaxşılıq etdi mənə evimi qaytardı. Həm Ali Baş komandanımıza, həm Mehriban xanım Əliyevaya dərin təşəkkür və minnətdarlığımı bildirirəm və onlar bir daha sübut etdilər ki, Azərbaycan xalqı, Azərbaycan ölkəsi öz şəhidinə, öz qazisinə biganə deyil və onları çox yüksək dəyərləndirir. Xatırladaq ki, Şaban Cəfərov 1992-ci ildə Ağdam rayonunun Abdal Gülablı kəndində gedən döyüşlərdə şəhid olub. Şəhid ailəsi 1994-cü ildə ümummilli lider Heydər Əliyevin tapşırığı ilə yaşadıqları Mingəçevir şəhərində mənzillə təmin olunub. Mahmud Rövşənoğlu, Ramin Şahbazov, Vicar Cahangirli, ATV Xəbər.